Çox sual verirlər mübarək Ramazan ayında iynə vurdurmaq məsələsi haqqında. İynə vurdurmaq olar olmaz. Və xüsusilə də indiki zamandakı vaksinasiya olur, peyvənd vurdurmaq məsələsi. Üç nəzərin üçün də deyəcəm. Ayetullah Xamniyə, Ayetullah Məkarim Şirazi və Ayetullah Sistaniyin üçünün də nəzərin deyəcəm, bilin bu iynə vurdurmaq haqqında. Ayetullah Xamniyə buyurur ki, ehtiyat vacib budur ki, oruç tutan şəxs bədən gücləndirən, bədəni qüvvətləndirən, vitamin tərkibli, qida tərkibli, aydındır mı? Və ya bu şeyləri vurdurmasın, istəyir damar olsun, istəyir əzəl olsun. Damara vurdun, əzələyə vurdun, olmaz. Vurdursan orucu batil eləyir. Damara vurdurmaq iynə, hətta qida tərkibi olmasa da belə, Ayetullah Xamneyi deyir ki, damara da iynə vurdurmaq, qida tərkibli olmasa da belə olmaz. Orucu batil eləyir. Sirom, sistem köçürtmək necə? Ayetullah Xamneyi buyurur ki, hətta qida tərkibli olmasa da belə sistem sirom keçirtmək olmaz. Orucu batil eləyir. Yalnız əzəliyə dərman, ağrı kəsici bunları vura bilərsiniz. Əzəliyə dərman, müalicə əhəmiyyətli, müalicəvi effektli və yaxud ağrı kəsici bunları eləyə bilərsiniz. Məsələn, dişə gedirsən ağrı kəsici vururlar. Bu olar, orucu batil eləmir. Bunu bildik. Ayetullah Sistani ağa nə buyurur? Kef elə deyir. Ayetullah Sistani ağa deyir ki, bütün növ iğnələri vurdurmaq olar. İstəyir damar olsun, istəyir əzəl olsun, istəyir sirom sistem olsun. İstəyir qida tərkibli olsun, istəyir qeyri qida. İstəyir qüvvətləndirici olsun, istəyir qeyri qüvvətləndirici olsun. Sistani ağa, şeyh, kef elə. Deyir ki, kef elə, Allah qismət eləməsin, amma yəni birdən də. Yəni orucu batil eləmir, Sistani ağa belə buyurur. Deyir, onun içində vur da, qidadan zaddan vur. Ona görə deyirəm kef elə. Və Məkarim Şiraz ağa isə buyurur ki, bütün növ iğnələr olar, vitamin, qüvvətləndirən, dərman, keydici, əzəliyə. Bütün növ iğnələr əzəliyə olar. Bütün növ iğnələr əzəliyə. Amma damara vurulan bütün növ iğnə sistem olmaz. Görsün, üç dənə nəzər dedim sizə. İndi kim hansındadır, onun özü bilər.